şərəfli yolu seçin. Doğru yolu seçin. Bu üçündən biri gəlsin başınıza. Ya qalib ola, ya qazi ola, ya şəhid ola. Başqa bir seçim heç bir Azərbaycan əsgərində ola bilməz. Bugün vətən müharibəsində qəhrəmanlıq nümunəsi kimi döyüşən şəhid polkovnik Babək Səmədlinin doğum günüdür. Səmədli Babək Mətləboğlu 1974-cü ildə Göyçaydan anadan olub. 1993-cü ildə Türkiyədə quru qoşunları məktəbinə daxil olduqdan sonra Türkiyə Silahlı Qüvvələrində təcrübə keçib. Daha sonra isə Azərbaycan Silahlı Qüvvələrində xidmət etməyə başlayıb. Tovuzda tabor komandiri vəzifəsində fəaliyyət göstərən Babək Səmədli 2018-ci ildə polkovnik rütbəsini alıb. Vətən müharibəsində isə Talış kəndinin və su qovuşanın azad edilməsində müstəsna xidmətləri olub. Sentyabrın 27-sindən 4-ünə qədər davam edən su qovuşan azadlığı uğrunda döyüşlərin rəhbəri olub. Onun rəhbərliyi altında Azərbaycan silahlı qüvvələrinin bölmələri su qovuşan işğaldan azad edilib. Noyabrın 23-ündə isə elə işğaldan azad etdiyi su qovuşan kənd ərazisində döyüşlərdə həlak olanların cəsədlərinin axtarışlarını apararkən minaya düşərək şəhid olub. Babək Səmədli doğulduğu Göyçay Şəhidlər Xiyabanında torpağa tapşırılıb.